Rusiya sülh məramlı kontingentinin hərbçiləri Kəlbəcər rayonunun Azərbaycan tərəfinə təhvil verilməsi zamanı mülki əhalinin təhlükəsiz və mütəşəkkil köçürülməsini təmin ediblər. Bir qaz xəbər verir ki, bununla bağlı Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd edək ki, Kəlbəcərin təhvil verilməsi Azərbaycan Prezidenti İlham Əliyevin, Rusiya dövlət başçısı Vladimir Putinin və Ermənistan Başnaziri Nikol Paşinyanın noyabrın 10-da imzaladığı birgə bəyanatda əsasən həyata keçirilib.